Qadının ərinə hörmət etməsi və kişinin öz xanımına sevgi göstərməsi nə deməkdir? Bu gün sizə danışmaq istədiyimiz hadisəni çox maraqlı olan bir kitabdan ilhamlanaraq danışırıq. Bu kitabın əslində hamı tərəfindən oxuması çox yaxşı olardı. Bu kitab bir zamanlar özünü feminist elan edən bir xanım tərəfindən yazılıb və bu qadın 3 dəfə evlilik həyatı yaşayıb. Davamlı evlənib boşanmalardan sonra bu qadın nələrin səhv olduğunu anlayır. Nəsə yolunda deyil və həmin qadın düşünürdü ki, o çox yaxşı, çox gözəl qadındır və özünə belə bir sual verir. Niyə mənim evlilik həyatım alınmır? Qadın öz feminist düşüncələrini atmağa və fərqli həyat fəlsəfəsi tapmağa qərar alır və bunun haqqında bir kitab da yazır. Xüsusən də xanımların bu kitabı oxumağa ehtiyacı var. Kitab Təslim Olmuş Qadın adlanır. Kitabın yazarı isə Laura Doyle-dur. Təslim Olmuş Qadın. Bu kitab Amazonda ən çox satılan kitablar siyahısındadır. Və Laura Doyle özü belə deyir. Mən bir zamanlar feminist idim. Sonra mən baxış bucağımı, davranışımı dəyişdim və fərqinə vardım ki, həyatımda heç vaxt bu qədər xoşbəxt olmamışam. Artıq əri onu sevir, xoşbəxt ailə həyatları var. Çox möhtəşəm cütlük olublar və onların ailə həyatı 10 ildən çoxdur ki, davam edir. Bunlardan sonra o, öz təcrübələri haqqında yazmağa qərarı alır və kitabın da adını Təslim Olmuş Qadın adlandırır. Xanım Doyle belə deyir, nə zaman ki, qadın öz həyat yoldaşına hörmət göstərir və ona inanırsa, nə zaman ki, o öz həyat yoldaşına, mən bilirəm ki, sən məni qoruyacaqsan, sən öz öhdəliyini yerinə yetirəcəksən deyir, kişi öz vəzifəsini mükəmməl şəkildə yerinə yetirir. Ancaq nə zaman ki, qadın özünü güclü və idarə edən tərəf kimi göstərir, bir müdür kimi davranır, ardıcıl soruşturmalar, yoxlamalar baş verdikdə isə işlər heç də qaydasında getmir. Amma qadın sadəcə öz ərinə inanarsa və bu problemi həll edəcək biri varsa, o da əridir deyərsə, kişi qadınına qarşı bağlanmağa, ona qarşı sevgi, qayğı, heyranlıq göstərməyə başlayar. Əslində qadının da istədiyi elə budur. Nə zaman ki, ər kişi rolunu oynayır, qadın da öz xanımlığını qorumuş olur. Və eyni zamanda da öz xanımı qadın rolunu oynadığı zaman kişilər özlərini xoşbəxt hiss edərlər. Xanımlar öz həyat yoldaşlarının biliyinə və qərar vermə qabiliyyətinə hörmət etməlidirlər. Həyat yoldaşınız qərar qəbul edərkən onu 2 dəfə sınamayın, ona şübhə ilə yanaşmayın, onun özünü savadsız hiss etməsinə məcbur etməyin, onun özünü gördüyü iş üçün yararsız hesab etməsinə imkan verməyin. Başqa sözlə desək, onunla uşaqla davranırmış kimi davranmayın. Ən çox rast gəlinən bir misalı deyək. Kişi maşın sürür, qadın isə düşünür ki, o yanlış yolla gedir. Qadın, sən indi burdan dönməlisən, əsas yola çıxışı itirdin, əslində dönməli olduğun yer arxada qaldı deyir. Bu zaman kişinin dediyi də, mən hara getdiyimi yaxşı bilirəm, narahat olma, döncə qarşıdadır, bilirəm olacaq. Bəs burada bilirsinizmi nə yaşandı? Xanım öz həyat yoldaşının gücünə, işləri öhdəsində götürmə, məsuliyyət götürmə bacarıqlarına şübhə ilə yanaşdı. Kişilər sınandıqları zaman onlar argumentativ olurlar və öz fikirlərinin doğruluğunu sübut etməyə çalışırlar. Bu da mümkündür ki, kişi sən nə bilirsən deyə bilər. Fərz edək ki, siz düz deyirsiniz, həyat yoldaşınız döngəni qaçırıb. Amma imkan verin həyat yoldaşınız səhv etsin və həmin səhvlərdən öyrənsin. Çünki o özü səhv etdiyi zaman əsəbləşmək üçün başqa bir şəxs tapmayacaq. Amma əgər siz səhv edirsinizsə və həyat yoldaşınızı bunda günahlandırırsınızsa, bunun sonunun necə bitdiyini hamımız bilirik. İmkan verin həyat yoldaşını səhv etsin və həmin səhvlərdən öyrənsin. Bir sözlə, onun anası olmayın. Heç bir kişi özü üçün anası rolunu oynayan qadınla evlənmək istəməz. Bunun üçün onun öz anası var. Kişilər onlara dəst keçən həyat yoldaşları istəmirlər. Onlar yalnız öz analarına günahlandırmaq, tənbih etmək haqlarını veriblər. Anaların bəzi üstünlükləri var ki, bu üstünlükləri öz gəlinlərinə ötürmürlər. Fərz edək ki, o səhv yolla getdi. Fərz edək ki, lazım olan yerdən dönmədi. Amma əmin ola bilərsiniz ki, o bir daha heç vaxt maşın sürərkən səhv etməyəcək. O öz səhvlərindən öyrənmiş olacaq. Amma reallıq budur ki, bunun üçün sizin xüsusi əziyyət çəkib, danışıb, danlamağınıza ehtiyac yoxdur. Sizin deməli olduğunuz ifadə olan işdir, yadında qalacaq deməkdir. Ən pis halda qonaqlığa 5 dəqiqə gec çatacaqsınız. Onsuz da əksəriyyətimiz dəvət olunan yerə 20-30 dəqiqə gec çatırıq. Təəssüf ki, bu artıq insanlarda bir vərdiş halına gəlib. Bununla dünya dağılmaz. Gec çatmağınız sizin üçün çox böyük bir hadisə deyil. Əsas olan həyat yoldaşınızla gözəl anlaşmağınızdır. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.